ساعة ما عرب با تيدابو شنو دبدا تستخمدا بساحة من أبو الشامل واجون الهبطو دوبا إنخو طلوغي الحرة بزدهر طلو بساحة من أبو الشامل واجون الهبطو Ay sağ olun, ay var olun dayı ailələri. Bir daha hər birinizə dərin təşəkkür bildirəm. Sağ Kübəqi, Roxuntay Qallaz. Hörmətli məclisli, əziz dostlar, tanışlar, bugün bizim məclisimizdə Qax rayonundan təşrif buyurmuş bu ailənin yaxınları olan Quda ailələri iştirak edirlər. Quda ailələrindən mən Feyzullah müəllimi salamlayıram. Həzrət müəlliməyə xoş gəldin deyirəm. Əlbəttə ki, övladlarından Çingiz, yoldaşı Şəlalə, Kəmalə, yoldaşı Məhəmməd, Azər, yoldaşı Səbinə xanım olmaqla onların da sağlığını elan edərək Quda ailələrini bu gözəl musiqili meydana dəvət edirəm. Deyir, yol verin, qudam gəlir, əvəzsiz adam gəlir. Manyaş xanımın toy günündə xonçasında pay gəlir. Bəli, bugün toylu visatlı bir gündür. Toy nədir? Toy, Kamil bəylə Manyaş xanım kimi bir-birlərini saf məhəbbətlə sevən qız və oğlanın artıq subaylığına son qoyub yeni bir həyata qədəm atdığı gündür. Və məhz bu günləri doğmaları ilə, yaxınları ilə sizlərlə paylaşırlar. Feyzullah müəllim, xoş gördük sizləri. Həmişə gözəl günlərdə görüşək. Zaqatala torpağına gəlişiniz bax belə xoş günlər üçün olsun deyirik. İstərdik ki, Quda ailələri adından gözəl bir xeyir dua söyləyərsiniz. Hörmətli tamata, Qaxdan gələn yoldaşlara, yaxın qudalara söz verdiyinizə görə təşəkkür eləyirəm. Öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Bugünkü gün Şamil Beteni və onun həyat yoldaşı Zümrüd xanımı, eləcə də Sevdə xanımı təbrik eləyirəm. Hansı ki, bugünkü gündə Kamil bəy öz bəyliyini göstərir. Allah Kamil bəyə xoşbəxtlik arzulayıram. Həyatda uzun ömür, can sağlığı və bundan başqa Kamilə gələn bugünkü gündə bundan da qabaq övlad olmanı arzu eləyirəm. Kamil bəy, Allah mübarək eləsin. Toyunuz mübarək olsun. Sizə can sağlığı, uzun ömür, oğullu qızlı olmanızı arzulayıram. Çox sağ olun Şamil Bete, sizi də təbrik eləyirəm. Zümrüd xanım, sizi də təbrik eləyirəm. Sevdə xanım, sizi də təbrik eləyirəm. O günlər olsun ki Şamil Bete, sizin o balaca iki dənə oğlunuzun da bugünkü gündə necə Kamilin toy məclisini görürsünüz, onların da bugünkü gün kimi məclisini görməyə Allah sizə qismət eləsin. Üçüncü, sizə can sağlığı, uzun ömür arzulayıram ki, mənim böyrümdə duran nəvələrim və mənim nəvələrimin xeyir işini görəsiniz. Hansı ki, burada kəsib dururlar. Allah mübarək eləsin. Mübarək eləsin. Mübarək eləsin. Çox sağ olun. Mən də məclis əhlini salamlayıram. Buraya yığılan bütün qonaqları salamlayıram. Ay Şamil Beti, gözünüz aydın olsun. Zümrüd bacı, Sevda bacı, gözünüz aydın olsun. Xoşbəxt olsunlar balalar. O gün olsun bugündən bütün Azəri xalqına, burada yaşayan bütün subaylara belə gözəl toylar qismət olsun. Təbrik edirik. Oğullu qızlı olsunlar, xoşbəxt olsunlar. Kamil, təbrik edirəm. Oğullu uşaqlı olasınız, bir-birinizi eşidən olasınız, valideynlərinizi eşidən olasınız. Gəlin ayağı yüngül olsun, Allah başınızdan töksün. Sizi də təbrik edirəm, çox gözəl toy aparırsınız. Sağ olun, ansamblını da təbrik edirəm. Sağ olun, əliniz qolunuz ağrımasın. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar, mehriban olsunlar. Gələn bu vaxtı balaları olsun, eşidib, görüb sevinər. Çox sağ olun, var olasınız, təşəkkür edirik sizlərə. Allah saxlasın bu balacaları, onların da toyunu görmək sizlərə qismət eləsin. Gözəl dayım, toyun mübarək olsun. Ay maşallah, nə gözəl alqışlayırıq. Və ansamblımızdan rica edək, gözəl bir musiqi gəlsin Pərvin qardaşımızdan, Quda ailələrin şərəfinə. Nə gözəl! Maşallah deyirik, eşq olsun. Ay maşallah deyirik. Çox sağ olun deyirəm quda ailələrinə, dərin təşəkkürümü bildirirəm. Bu gözəl meydana daha da gözəllik qatdınız. Var olasınız, əsik olmayasınız. Həmişə gözəl günlərdə görüşək. Əziz dostlar, əziz qohumlarımız, doğrudan da insan dünyaya bir dəfə gəlir. Və Allahın verdiyi ömrü çalışmaq lazımdır ki, gözəl yaşayasan. Deyir, ömür varkən mərd yaşa. Namərd olma, mərd yaşa. Allahın verdiyi ömrü insan çalış tərtəmiz yaşa. Haqq söyləyən insanların haqqına siz haqq söyləyin. Allahı sevənlərin Pünhan müəllim deyir ki, vallah siz ürəyinə dəyməyin. Mən sizlərə can sağlığı, mənalı ömür arzulayıram. Və növbəti xeyir-dua söyləyəcək insanlar ata və ana qohumları bugün məclisimizə iştirak edirlər. Xala övladlarından Xizrin salamlayıram. Övladları Təri xanım, Arzu, İlqarın sağlığını elan edirəm. Xala oğlu İsmail Allah qəni-qəni rəhmət eləsin. Övladlarından əli başda olmaqla hər birisini bura dəvət edirəm. Və o cümlədən xala övladlarından İsrafilə də Allah qəni-qəni rəhmət eləsin. Övladlarından Mahmud başda olmaqla hər birisinin sağlığını elan edirik. Rüqiyyət abay Allah rəhmət eləsin. Övladlarından Süleyman, Aslan, Zərnişan xanım və Hava xanımın sağlığını elan edərək atanın və ananın bütün qohumlarını, xala övladlarını, oğullu, qızlı, gəlli, yeznəli bu gözəl meydanda görmək hər birimizə xoş olardı. Şairin dili ilə desək, dünyaya göz açıb gəlməyə nə var? Gələndə qohum tək gələndən danış. Qohum qohum deyib ötmək asandır, qohumların qədrini biləndən danış. Belə bir hədis var ki, ətraf mühitdən qız almaq lazım ki, qohumların sayı daha da çox olsun. Hürmətir imsi rəqsi, evə rəqsi aqarol. Çarsoğuru aqarol deyir, rəqs meydanına dəvət olsun. Hazır Musa bir, Dursa bir, şərət ki, reycə ço berçini, brakboksu xeyir dua bitsin. Salam hikşarol, hikrerol, ya Rəbbin həmişə roxili qozu dəndirəcək qismat iqi. Doni ki ço bitsin. Assalamu aleykum Rasul cemaat. Ya Rabbin khir zugurqi ahana berçen meclis edegi. Dan ahana berçen meclis söyleyecek qismat yigi. Vasi yaş qismat yigi, yaş ikinci qismat yigi. Diyecek bir ki Şamil, gözün aydın olsun. Kamil, Ruqanı İliz ahlısı, Hicabad ahlısı, rahatsız murat tebrik kuruşunu. Uca ya Rabbi Allah baxt yigi. Qalmaq söğütüyse hayır qismat yigi. Dan ahın berçen meclis osmucay qismat cemaat. Ruh rasamda rakidin rasul, ruh erasamda biçer. Amin inşallah ruhun təqə aqarol. Çobersin nişer maqam umum zoğa maqam odosik adı. İmsi rəqsi, ebe rəqsi aqarol dəvət rüşün rəsanzı. Gəlir gözəl bir musiqi ata və ana qohumların şərəfinə. Ay ruhun aqarol. Vole vole, oba! Əksərdən instrumental ansamblı, eşq olsun sizlərə, ay ruhun təqə. У Твоих сынами пересылы всех вершин, все природа красоты, у твоих корни опять под небеса я краса, славься моя родина, под небеса я краса, славься моя родина. Qohumlar, çox sağ olun, çox var olun. Bugün bizim proqramımız biraz böyükdür, genişdir. Qonaqlar var, qohumlar var, kollektivlər var. Hamını nəzərə almaq lazım. Çox təvəkkə edirəm. Əyləşin, nuş eləyin. Mən yenə də vaxt qaldıqca sizə yer ayıracağam cavanlar üçün. Hörmətli məclislərli, əziz dostlar, tanışlar, proqram əsasında qohumların sağlığı ilə məclisimiz davam edir. Ana tərəfin qohumları iştirak edirlər. Təbrik edirəm Aslan əmini, yoldaşı Məlahət xanım olmaqla ailəvi sağlığını elan edirəm. Cəmaldin əmi, yoldaşı Şamay xanım olmaqla dəvət olunur. Xacayeva, yoldaşı Əliyə Allah qəni-qəni rəhmət eləsin. Zərifə xalanı salamlara, Möminət xalanın sağlığını elan edərək ana tərəfin qohumlarını hamılıqla bu gözəl meydana dəvət edirəm. Hörmətli Evel Rəqsi Ağarov, Aslan biti, Cəmaldin biti, Xacayevay, Zərifə abay, Möminət abay. Ailəvi sürətdə demiş, dəvət ruşunu xahiş böləcələri Çoberçini, Rakboksuz Heydaviçi. Cəfər Cabbarlı yazır ki, axan çaylar sən kiminsən, mənə körpü salanın. Doğan günəş sən kiminsən, məndən işi qalanın. Sonsuz fəza sən kiminsən, mənə qanad çalanın. Həyat söylə sən kiminsən, mənə həyatı öyrənənin, alanın, bacaranın və sevənlərin. Allah Taala'dan arzu edirəm ki, bütün sevənlər, bütün sevilənlər elə bəyimiz, gəlinimiz kimi həyatın ən ali, ən uca zirvəsində əyləşsinlər. Bir ömür boyu xoşbəxt olsunlar. Amin inşallah deyirik və sizləri gözəl bir musiqi nömrəsi ilə salamlayırıq. Maestro Çoxiq musiqi nömrəsi. Şahid oldular bizim o ilk eşqimizə, göydəki quşlar nəğmə qoşdular bizim o ilk eşqimizə. Qoşa çınarlar şahid oldular bizim o ilk eşqimizə, göydəki quşlar nəğmə qoşdular bizim o ilk eşqimizə. Sevgimiz gəlməsin Allahım gözə, bizi çox görmə bir-birimizə. Sevgimiz gəlməsin Allahım gözə, bizi çox görmə bir-birimizə. Qoşa çınarlar şahid oldular bizim o ilk eşqimizə. gözlər. Olub çölə düşdüm, bağrım oldu yara gözlər. Qara gözlər, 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 qara gözlər. Aldı mənim, aldı canım, səndə olan qara gözlər. Aldı mənim, aldı canım, səndə olan qara gözlər. Ay maşallah. Elçin oxun Elçin. Döyünür bu ürəyim, sənə bağlı olub arzu diləyim. Hara getsən, kimə baxsan da yenə, axırda qayıdacaqsan mənə. Dəniz olmuş canımdadır məndəyin, çox sevdiyim kəsi istərəm incidim. Kaçma mənə, onsuz da mənə çəkin. Tay var olun, roxun tay qaqarol, kinul roxil ömrü tibezi qismatiga. Emir qoda var kalamışoy. Ana tərəfin qohumlarına dərin təşəkkürümü bildirirəm. Sağ olsunlar, var olsunlar. Əyləşin, nuş eləyin. Növbəti çağlığımız elan olunur. Növbəti çağlığımız hörmətli məclis əhli Qah rayonundan gəlmiş qonaqlar bugün məclisimizdə ailəvi sürətdə iştirak edirlər. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Qah rayonundan təşrif buyurmuş qonaqlardan Muradın, Amilin, Alikin, Əhmədin sağlığını elan edərək onları bu ailəvi sürətdə, bu gözəl meydanda görmək hər birimizə xoş olardı. Dərin düşüncəli, geniş ürəkli, cavanı, körpəsi xoş gələcəkli, süfrəsi qonaqlı, duzlu çörəkli, süfrəsi nemətli, təmiz ürəkli, var zakatalların qonağa hörməti. Ha, qonaqlar, Murad, Amil, Alik, Əhməd, çox təvəkkül edirik, yaxın buyurasınız. Əlbəttə ki, bugün siz əli boş gəlməmişsiniz. Gözəl təbriklərlə, gözəl xeyir dualarla gəlmişsiniz. Xoş gəlmişsiniz. Bir daha. Təbrik edirəm. Şamil Bətə, gözünüz aydın olsun. Allah mübarək eləsin. Oğullu qızlı olsunlar. Qoy həmişə həyatda bütün parlaq olsun. Həyatları parlaq olsun. Xoşbəxt olun. Təbrik edirəm, xoşbəxt olsun. Amin inşallah. Var olasınız. Sizi təbrikləyirəm, nuş olsun. Ay maşallah, nə gözəl. Vaxtı zamanı gələndə sənə də qismət olsun belə bir gözəl toy düyün. Ansamblımızdan gəlsin gözəl bir musiqi. Qonaqların şərəfinə rəqsə dəvət edirik. Aşk olsun qonaqlarımıza. Ay maşallah deyirik. Hop. Chito Margarito, Chito, grito, Chito Margarito. Mera mamderis, ana bedin sutka, kakachos deli, Çeli silgera, tutama atle. Chito Margarito. Fikrim yaman qarışıb, ağlım yamanca şaşıb, dərdim başımdan aşıb, harayıma gəl ay ürəyim, harayıma gəl ay ürəyim. Dərdim başımdan aşıb, harayıma gəl ay ürəyim, harayıma gəl ay ürəyim. Çəkindəyəm, dardayam, bir dumanlı yoldayam, heç bilmirəm hardayam, harayıma gəl ay ürəyim, harayıma gəl ay ürəyim. Çəkindəyəm, dardayam, bir dumanlı yoldayam, heç bilmirəm hardayam, harayıma gəl ay ürəyim, harayıma gəl ay ürəyim. Ay maşallah. Ay qoşa çınarlar şahid oldular bizim o ilk eşkimize. Göydeki kuşlar nəğmə qoşdular bizim o ilk eşkimize. Qoşa çınarlar şahid oldular bizim bu ilk eşkimize. Göydeki kuşlar nəğmə qoşdular bizim bu ilk eşkimize. Sevgimiz gelmesin Allah'ım göze, bizi çok görme birbirimize. Sevgimiz görmesin Allah'ım görme, bizi çok görme birbirimize. Qoşa çınarlar şahid oldular bizim o ilk eşkimize. Göydeki kuşlar nəğmə qoşdular bizim o ilk eşkimize. Bəyimiz gəlimiz buyur rəqsə. Leyli leyli leyli, savur çöllərə leyli, leyli leyli leyli. Sənsiz həyatım olar mənim qəfəsdə, leyli leyli leyli, saldın çöllərə leyli. Leyli leyli leyli, saldın çöllərə leyli, leyli leyli leyli. Sənsiz həyatım olar mənim qəfəsdə, leyli leyli leyli, saldın çöllərə leyli. Sevginin yolunda sən də nökərsən, yuxuma hər axşam gəlib gedərsən. Leyli leyli leyli, saldın çöllərə leyli, leyli leyli leyli. Sənsiz həyatım olar mənim qəfəsdə, leyli leyli leyli, saldın çöllərə leyli. Leyli leyli leyli, saldın çöllərə leyli, leyli leyli leyli. Sənsiz həyatım olar mənim qəfəsdə, leyli leyli leyli, saldın çöllərə leyli. Narınca narınca, saflara sarılınca, cavan ömrüm üzüldü ondan cavab alınca. Narınca narınca, saflara sarılınca, cavan ömrüm üzüldü ondan cavab alınca. Saçları sarışın qız, getmə dayan sözüm var. Canlar baxışın qız, mənim səndə gözüm var. Ay saçı sarışın qız, getmə dayan sözüm var. Canalar baxışın qız, mənim səndə gözüm var. Azərbaycan milli rəqsi yallı gəlir. Bəyimiz gəlimiz də meydandadır. Bəxtiyar müəllim, eşq olsun. Ay maşallah. Hansı musiqilər gəlir, buyurun. Gözəl qonaqlar, ay maşallah. Ay, çox sağ olun deyirik. Qax rayonunun təşrif buyurmuş qonaqlar, var olasınız. Təşəkkür edirəm sizlərə. Doğrudan da çox gözəl təbriklər, çox gözəl rəqslərə görə minnətdaram sizlərə. Var olasınız. Hörmətli məsələli, mən istəyirəm ki, üzümü tutum bizi indiyə qədər səbirsizliklə gözləyən qız evinə. Səfərovlar ailəsini salamlayıram. Deyirəm ki, qohumluğunuz əbədi olsun, daimi olsun. Bir ağsaqqallı, bir nümayəndəni təbrik söyləmək üçün bura dəvət etmək istəyirəm. Elşadın adını çəkirəm. Usta İlqar bugün məclisimizə iştirak edir. Onun gözəl bir xeyir-duası var. Ümumiyyətlə, qız evindən gələn bütün qohumlarımızı bu gözəl meydana dəvət edirəm. Mübarək olsun, deyirəm bu gözəl qohumluğunuz mübarək olsun. Assalamu aleykum. Şik şarol, şikrerol. Жеқы кигнасылып көрөрөкшобой бихина. Нихет Allah harab şünkar Abaydi beygi, Daimi beygi, görö şürüp gör muhkanıp Hednoru beygi. Don nihет versinip xeyirdi abisili. Allah asbaq ki, sidaq herkiki. Bu dünyada nə gözəlliklər varsa hamısını onlara arzulayıram. Salam aleyküm. Çanguruanı hik şaro. Manyaşigi, Kamiligi, Elbisa umru, Saxli Roxel, Avadan Karbişin. Kidugo, Insregi, Bitsenze Alezregi, Subayze Qismatigi, Manyaşka Yoxan, Baxkigi Talihkigi. Man. Allah baxkigi. Ece, Yasir Rero. Zu ahlı batun bikin uğratın uluqabin. Roxun zahmet bey, meclis bersinse bozun ikel. Şamil bizigi tebrik oluşunu, Sevda baygi, Çanguru ağzı agabat arhi. Kidugo mahlanu, aha alayhta, Ali zuhbatun, söz zuhbatun, rostun вообще. Ли qoyzi danis qismati kinogo. Давай, салам алейкум. Assalamu alaikum. Kamil, Manyaş, Allah smujay baxkege. Hüccət xutnugura. Ruhun tayge. Amin inşallah. Baxkege xoşbəxt eləgin İkərol. Soşiqi musiqi rəmrəsi maestro Ördası Qədil. Yasir Aqsıra edamı dəvət rüşün Rasancıra Heçerreli. Ay Roxun. Oba. Nə gözəl. Taşinase bitlize Rutulsada khaheço İşulhunu mungure Batiyate bakheço Sibil aday, sadi aday Sada zavot, mos'adinay Bak'adinay صدر الزواج مسعديناي بقعدينا نهعديناي وهدانا ما يعادينا Mazlumur xatuda Bağırma qulrat alda Ebelat bitanadu Bağır hola bu size Bazaralda serana Bağır hola bu sizo Bağır şuneli asas Asir havunu xudana Bazaralda serana İlqar oxtun İlqar.